Aprel ayının 22-sindən etibarən problemli kreditinə 500 manatdan aşağı kompensasiya düşən vətəndaşlar Azərpoçtun Respublika üzrə bütün şöbələrinə yaxınlaşıb, şəxsiyyət vəsiqəsi və onun sürətini təqdim etməklə pullarını nəqd şəkildə ala biləcəklər. May ayının 1-dən etibarən isə kompensasiyası 500 manatdan yuxarı olan vətəndaşlar onlar üçün ayrılmış poçt şöbələrinin məbləğlərini geri nəqd formada, yəni kart vasitəsilə alıb nağdlaşdıra biləcəklər. Bu barədə Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətin Maliyyə Xidmətləri Departamentinin direktoru Fərid Cəfərov Real TV müsahibəsində bildirdi. Maliyyə bazarlarına Nəzarət Palatası tərəfindən təqdim olunan siyahıya uyğun olaraq ilkin mərhələdə Azərpoçt tərəfindən 120.994 müştəriyə xidmət göstərilməsi planlaşdırılır. Bunlardan 44.158-i ödəniş kartı, yəni plastik kartlar vasitəsilə vəsait əldə edəcəklər, 76.836 nəfəri isə pul köçürməsi formasında vəsaitləri əldə edə biləcəklər. Qeyd etmək istərdim ki, Azərpoçt tərəfindən xidmət sırf bağlanan bankların və bank olmayan kredit təşkilatlarının problemli kredit sahiblərinə göstəriləcəkdir. Paytaxt Bakı istisna olmaqla Gəncə, Sumqayıt, Masallı, Ağdam, Qazax, Şəmkir şəhərlərində kart sahiblərinin sayı 1000-dən yuxarı, digər bölgələrdə isə 1000-dən aşağı kimi qeyd edilmişdir. Problemli kreditlər üzrə kompensasiya alacaq müştərilər haqqında məlumatlar, kompensasiya məbləği haqqında məlumatlar işin əsas icraçısı olan Maliyyə Bazarlarına Nəzarət Palatası tərəfindən Palatanın yaratdığı pk.fimsa.az saytında artıq qeyd edilmişdir. Bununla əlaqədar BOKT-ların və bağlanan bankların müştəriləri eyni zamanda özləri haqqında məlumatı Azərpoçtun saytında da əldə edə bilərlər. Bağlanan banklar və bank olmayan kredit təşkilatlarının problemli kredit sahibləri isə məlumatları eyni zamanda Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin rəsmi internet səhifəsində azərpoçt.az-da problemli kreditinizə düşən kompensasiya haqqında məlumat bölməsindən də ala bilərlər. Xidmətlərin iki formada pul köçürməsi və plastik kartlarla vasitəsilə ödənilməsi həyata keçiriləcəkdir. Pul köçürməsi formasında müştəri istənilən poçt şöbəsinə şəxsiyyətini təsdiq edən sənəd və onun sürəti ilə birlikdə yaxınlaşacaq. Müştəri eyniləşdirilməsi şöbədə aparıldıqdan sonra müştəriyə vəsait təqdim olunacaqdır. Plastik kartlarla ödənilən ödənişlərdə isə müştəri eyni şəkildə şəxsiyyət vəsiqəsi və onun sürəti ilə birlikdə poçt şöbəsinə müraciət edir. Qeyd olunan reyestrdə imzalarını atdıqdan sonra müştəriyə PIN konvert və plastik kart təqdim ediləcək və həmin plastik kart vasitəsilə Azərpoçtun bütün bankomat və post terminal şəbəkəsində o vəsaiti nağdlaşdıra biləcəkdir. Eyni zamanda kart vasitəsilə vəsaitlərin nağdlaşdırılması Milli Kart şəbəkəsində xidmət olunan banklarda da həyata keçirilə bilər. Problemli kredit sahibi ölkədə yoxdursa və ya vəfat edibsə, ödəniş zamin tərəfindən edilibsə, eləcə də bu və ya digər müzakirəli məsələlərdə yalnız qanunvericilikdə nəzərdə tutulan hallarda varislik və ya etibarnamə ilə ödənişlər həyata keçirilə bilər. Varisliyin təyin olunması və etibarnamənin verilməsi ilə bağlı yaranan problemlərin həll olunması Azərpoçtun səlahiyyətində deyil. Problemli kreditlərin fiziki şəxslərə qaytarılması işində Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti sadəcə icraçı tərəfdən çıxış edir. Azərpoçt tərəfindən problemli kreditlərin ödənilməsi ilə bağlı göstərilən xidmətlər isə pulsuz həyata keçiriləcək.